Deməli, buranın icra başçısı qəbul günü 4-cü dəfədir. Gəlirlər, qəbul eləmir. Yoldaş polis, qapıyı aç. Bax, bu milləti nə giriniz eləyirlər. Kanalımıza müraciət edən Qarabağəlliləri bildirir ki, Neftçala rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyev qəbul günü olmasına baxmayaraq, onları qəbul etmir. Vətəndaşlar dəfələrlə gəlmələrinə baxmayaraq, heç bir nəticə əldə edə bilməyiblər. Neftçala rayonunda bugün 5-ci gün qəbul günü olduğuna görə, başçı və onun mavinləri, hamısı imtina edib vətəndaşlarla görüşməkdə, hamısı ağac əkmə aksiyasındadır. Yalandan ağac əkmə dəfələrlə. Bəli, deyirlər ki, Təbii və Ekologiya Nazirliyinin əmridir. Mən də deyirəm ki, dünənləri yazılı əmr olmalıdır. Onu vətəndaşa mən tələb edirəm. Baş ümumiyyətdən Neftçala rayonunun icra başçısı adı familiyası nədir? Bilmirəm. Vəliyev İsmail. Ağsaqqal su da qəbul edəmir, su da xəstəsiniz. Birinci qrup əlindən başlayıram. Gəlmişim qəbula. Qardaşım, nuş qəbul edəmir, neçə və gəlirsiniz bura? Mən neçə il dedim yollar. Sən də Qarabağ əllisən? Bəli, bəli. Deməli, buranın icra başçısı qəbul günü 4-cü dəfədir. Gəlirlər, qəbul edəmir. Yoldaş polis, qapıyı aç. Bax, bu milləti nə giriniz eləyirlər. Eləmir də su qəbulə? Eləmir də. Hakim neçə dəfədir gəlsən bura? 3 dəfədir gəlirəm. Qəbul eləmir icra başçısı. Sayı hesabı yoxdur mənim gəlməyimi. Ancaq bunlar var, öt ticarəti ilə, prezidentin də əmri var ki, sərəncamı var ki, dövlət məmurları əkinçiliyi ilə, sahibkarlığına məşğul olamayaz. Qardaş, Azərbaycan düşə əkin sahəsi qalmayıb. Dövləti vergidən yayındırırlar. Şikayətçi əlavə edir ki, yoldaşının 4 aydır analıq məzuniyyətində olmasına baxmayaraq əmək haqqı kartına köçürülmür. Səbəb kimi isə onun 15 gün stajının çatmadığı bildirilir. Mən yoldaşım dövlət içində işləyir. Mən yoldaşımın 4 ay... 2-ci qrup? Bəli, bəli, 2-ci qrup hərbəlliləm. Qarabağ əlisi. Bəli, bəli. Mən 4 aydır yoldaşımın... Pulunu ala bilmirəm, qardaş. 4 ay analıq məzuniyyətə çıxıb, o pulu vırılmır. Deyirəm, niyə görə deyir ki, 15 gün staj çatışmır. 15 gün, 4 ay nə işləməyəcək, nə də heç nə yeməyəcək. Mən 2-də uşağa yoldaşmə nə yezdirir, hə?